Hər vaxtınız xeyir. Ölkədə və dünyada bu saat olan ən vacib hadisələrə dair xəbərləri təqdim edirik. Mişədirnöv studiyasında Leyla Səmənlərdir. Azərbaycanda dövlət suverenliyi günü təsis edilib. Misyas xəbər verir ki, bununla bağlı Prezident İlham Əliyev sərəncam imzalayıb. Sərəncama əsasən hər il sentyabrın 20-si Azərbaycanda dövlət suverenliyi günü kimi qeyd ediləcək. Xatırladaq ki, 2023-cü il sentyabrın 19-unda başlanan və 20-sində başa çatan antiterror əməliyyatı nəticəsində Qondarma Dağlıq Qarabağ Respublikasının varlığına son qoyulub və Azərbaycanın bütün ərazilərində suverenliyi bərpa edilib. Qarabağda aparılan və erməni separatizmindən son qoyulan lokal xarakterli antiterror tədbirlərinin başlamasından bir il ötür. Sözü gedən antiterror tədbirlərinin keçirildiyi gün erməni kəşfiyyat diversiya qrupları tərəfindən Əhməd Bəyli Füzuli Şuşa avtomobil yolunda terror məqsədi ilə əvvəlcədən quraşdırılmış minaların partlaması nəticəsində mülki şəxslər Daxili İşlər Nazirliyinin daxili qoşunlarının hərbi qulluqçuları şəhid olub və yaralanıblar. Bununla yanaşı ordumuzun bölmələri mina atanlardan və müxtəlif çaplı atıcı silahlardan atəşə tutulub. Ermənistanın təxribatları antiterror əməliyyatının keçirilməsini labüd etdi. 19 sentyabr 2023-cü ildə səhər saatlarında Qarabağda həyata keçirilən lokal xarakterli antiterror tədbirləri Azərbaycan Silahlı Qüvvələrinin Rusiya Sülhməramlı kontingentinin 10 noyabr 2020-ci il tarixli bəyanatına əsasən yerləşdirildiyi ərazilərdə aparılıb. Azərbaycan ordusunun Qarabağda həyata keçirdiyi lokal xarakterli antiterror tədbirləri zamanı Ermənistan ordusunun törtöküntülərinə və separatçılara ağır zərbələr vurulub. Beləliklə, 24 saatdan az müddətdə həyata keçirilən antiterror tədbirləri nəticəsində Azərbaycan ərazisində qanunsuz yerləşən Ermənistan ordusu tam şəkildə tərk silah ediliblər. Separatçıların əsas rəhbərləri həbs edilib. Düşmənin qüdrətli ordumuzun qarşısında 23 saat 50 dəqiqə dayanmağa gücü çatıb. Fövqəladə Hallar Nazirliyinin sənayedə işlərin təhlükəsiz görülməsi və Dağ Mədən Nəzarəti Dövlət Agentliyi Tovuz rayonu Əyyublu kəndi ərazisində fəaliyyət göstərən fərdi sahibkar Niyazov Əkbər Məhərrəmoğluna məxsus maye qaz doldurma məntəqəsində plan üzrə yoxlama aparıb. Misyas xəbər verir ki, bununla bağlı FEHN məlumat yayıb. Qeyd olunub ki, yoxlama zamanı məntəqədə insan həyatı və sağlamlığı üçün təhlükə yarada biləcək pozuntular aşkarlanıb. Maye qaz doldurma məntəqəsində istismar olunan 2 ədəd təzyiq altında işləyən tutumun istismar müddətinin bitdiyi, tam texniki müayinələrin aparılmadığı, nəzarət ölçü cihazları və qoruyucu qurğuların yoxlanılmadığı müəyyən edilib. Aşkar olunmuş pozuntuların dərhal aradan qaldırılmasının mümkün olmadığı, eləcə də insan həyatı və sağlamlığı üçün yaratdığı təhlükə nəzərə alınaraq maye qaz doldurma məntəqəsinin istismarı agentliyin əməkdaşları tərəfindən dayandırılıb və pozuntuların aradan qaldırılması üçün tərtib edilmiş aktın və qərarın sürətləri sahibkara təqdim edilib. Bakıda dələduzluqla 20 min manat mənimsəyən şəxs saxlanılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə Sabunçu rayon polis idarəsi 13-cü polis şöbəsi əməkdaşlarının keçirdikləri tədbirlərlə 2 nəfəri aldadaraq ümumilikdə hesabına 20 min manat ödətdirməkdə şübhəli bilinən əvvəllər də dələduzluğa görə məhkum olunmuş 38 yaşlı qəhrəmanlı müəyyən olunaraq saxlanılıb. Araşdırma aparılır. Ukraynada davam edən müharibədə Rusiya ordusu son sutkada daha 1130 hərbiçisini itirib. Misyas RBK Ukraynaya istinadən xəbər verir ki, bu barədə Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı məlumat yayıb. Bildirilib ki, bununla da müharibədə həlak olan Rusiya hərbiçilərinin sayı 638.140 nəfərə çatıb. Qeyd olunub ki, bundan əlavə Ukrayna Silahlı Qüvvələri Rusiya ordusunun son sutka ərzində 14 tank, 23 artilleriya sistemi və 13 zirehli döyüş maşınını məhv edib. 2024-2025 mövsümündən yeni formatda keçirilən UEFA Çempionlar Liqasının liqa mərhələsinin birinci turuna bugün yekun vurulacaq. Avropa Liqasının son qalibi Atalanta doğma meydanda İngiltərənin Arsenal klubu ilə üzdə gələcək. İspanyanın Barcelona klubu isə Fransada Monakonun qonağı olacaq. İspanyanın digər komandası Atletik doğma meydanda Almanya təmsilçisi Leipzig ilə qarşılaşacaq. Belə əziz tamaşaçılar, bugünlük bu qədər. Sizsə videolarımızı bəyənib YouTube kanalımıza abunə olmağı unutmayın. Belə də həm videolarımızın daha geniş auditoriyaya çatmasına yardımcı olacaqsınız, həm də xəbərlərimizi vaxtında və operativ şəkildə izləyə biləcəksiniz. Sağ olun, salamat qalın.